Bölmə 3, dinləmə mətni 5. Məlikməmməd Azərbaycan xalq nağıllarında tez-tez rast gəlinən, igidliyi və zəkası ilə seçilən qəhrəmandır. O, xüsusilə Məlikməmməd adı ilə məşhur xalq nağılının baş qəhrəmanıdır. Nağılın məzmunu Məlikməmmədin böyük bacarıq, cəsarət və səbr göstərərək müxtəlif çətinliklərdən keçməsi üzərində qurulmuşdur. Nağılda Məlikməmməd atasının izni ilə dünyanı gəzməyə çıxır. Səfər zamanı o, öz qardaşları ilə birlikdə bir dağın zirvəsindəki mağaraya girir. Burada tilsimli hadisələrlə və sehirli varlıqlarla qarşılaşır. Qardaşlarının xəyanətinə uğrasa da, o ağlı və cəsarəti sayəsində tək başına mübarizə aparır. Zümrüd quşu, divlər və başqa fantastik varlıqlar bu nağılda Məlikməmmədi sınaqlarından keçirir. Məlikməmməd yalnız gücü ilə deyil, ağlı, mərdliyi, ədalətə sadiqliyi ilə də seçilir. Bu nağıl gənc nəslə qorxmadan çətinliklərə sinə gərməyi, səbirlə və ağılla davranmağı aşılayır.